Əziz seçicilər, hamınızı salamlayıram. Bugün Kəlbəcərin işğal günüdür. Və ümid edirəm ki, inanıram ki, Kəlbəcər erməni işğalından azad olunacaq və bütün Azərbaycanın işğal altında olan torpaqlar azad olunacaq. Həm də bugün 2 aprel 2016-cı il aprel ayında başlanan və Azərbaycanın tarixinə zəfər kimi düşən qələbənin müjdəçisi olan gündür və bugün də biz yüzlərlə şəhidlər də verdik. Onların hamısının ruhuna rəhmət oxuyuram. Azərbaycanın hazırki mövqeyi, coğrafi mövqeyi, geosiyasi, geoiqtisadi baxımdan çox əlverişlidir. Və dövlətimizin, ölkəmizin bu mühitinə geosiyasi təsirlərə də bir neçə əhəmiyyətli amillər təsir edir və dövlətin bu mühitdən yararlanması üçün, faydalanması üçün bu əlverişli şəraitdən istifadə etmək üçün tarazlaşdırma siyasətinə ehtiyac var. Mən dünən də bunu bəyan etmişdim. Bugün də bəyan edirəm ki, mən də prezident seçilsəm, balanslı, tarazlaşmış siyasəti davam etdirəcəm. Mənim üçün eyni zamanda sevindirici haldır ki, Azərbaycan Avrasiya qitəsinin bir nəqliyyat dəhlizinə çevrilməkdədir. Nəqliyyat dəhlizinə çevrilmək nə deməkdir? Nəqliyyat dəhlizinə çevrilmək yüz minlərlə iş yerlərinin açılması deməkdir. Bunun üçün də istər şərq-qərb, şimal-cənub, cənub-qaz dəhlizinin layihələrinin həyata keçirilməsini, əgər prezident seçilərəmsə, davam etdirəcəm və başa çatdıracam. Hal-hazırda Bakıda Bakı-Ələt-Dəniz limanı tikilir. Birinci mərhələsi başa çatıb və ikinci və üçüncü mərhələsinin də başa çatdırılmasını həyata keçirəcəm. Həmin ərazidə azad ticarət zonası yaradılır və bu azad ticarət zonasının yaradılmasını da prezident seçilərəmsə 2-3 dəfə sürətləndirəcəm. Bunu biz daha aydın dildə desək ki, xalqımız başa düşsün, azad ticarət zonasının yaradılması 100 milyonlarla sərmayələrin həmin zonaya gəlməsidir. 10 minlərlə iş yerlərinin açılmasıdır, vətəndaşların daha yaxşı işlə təmin olunmasıdır. Sadə dildə həmin ərazinin Dubaya çevrilməsidir və Dubaya çevrilmək də Azərbaycan əhalisinin daha yaxşı yaşaması anlamına gəlir. Təbii ki, miqyaslı transmilli layihələrin istər bu enerji layihələri olsun, istər nəqliyyat dəhlizləri olsun, bu layihələrin həyata keçirilməsi, həm iş yerlərinin yaradılmasına kömək edəcək, həm də Azərbaycanın dövlətçiliyinin möhkəmlənməsinə, Azərbaycanın qüdrətinin möhkəmlənməsinə xidmət edir ki, biz də bu xidmətlərdən, bu nailiyyətlərdən həm də Dağlıq Qarabağ münaqişəsinin həllində istifadə edə bilərik, həm də ki, yeni iş yerlərinin yaradılmasına töhfə verir. Seçicilər üçün ən böyük işlərdən biri, problemlərdən biri yeni iş yerlərinin yaradılmasıdır və mən seçicilər qarşısında öhdəlik götürürəm ki, bunun üçün regional əməkdaşlığı genişləndirəcəm. Qardaş Türkiyə ilə birgə müəssisələr Azərbaycan ərazisində yaradılacaq və bu müəssisələrdə kifayət qədər Azərbaycanda olmayan, Azərbaycana idxal olunan məhsullar istehsal olunacaq. Bu həm Türkiyənin özünə, həm də ki, qonşu ölkələrə ixrac olunacaq. Bu da 10 minlərlə yeni iş yerlərinin yaradılmasına səbəb olacaq. O cümlədən mən qonşu Gürcüstanla iqtisadi əməkdaşlığın geniş perspektivlərini görürəm. Bilirsiniz ki, Gürcüstanla artıq Qafqaz bölgəsində həm Gürcüstana, həm Azərbaycana kifayət qədər turistlərin axını var və bunun üçün də Gürcüstanla Azərbaycan arasında turizm klasterinin yaradılması niyyətindəyik, buna iradəmiz var və bunun da nəticəsində hər iki dövlət turist axınından kifayət qədər faydalanacaq, qarşılıqlı olaraq faydalana biləcəklər. Və bu işlərin daha da sürətləndirilməsi və yeni bir keyfiyyət səviyyəsindən qaldırılması üçün də Azərbaycandan, Bakı şəhərindən Tiflisə qədər yeni sürətli, məhz sürətli dəmir yolunun çəkilməsini reallaşdıracaq. Azərbaycanda demokratiyanın tam oturuşması üçün Azərbaycanda güclü müxalifət partiyalarının olmasına ehtiyac var. Məhz bu ehtiyacı nəzərə alaraq, müxalifəti yox, müxalifətçiliyi xilas etmək üçün bu seçkilərə qatıldım. Əziz xalqım, müxalifət həm də iqtidarın aynasıdır. Müxalifət iqtidara baxanda öz problemlərini, səhvlərini görməlidir və ona qadan qaldırmalıdır. Amma
ənənəvi müxalifət dediyimiz 30 ildə nəticəsiz siyasəti ilə bütün bu məsələləri fiyaskoya uğratdı və üzlərini qaraya boyadı və onların üzlərində heç nəyin inikasını və aynasını görmək mümkün deyil. Mən bütün hərəkatçılara üzümü tutub deyirəm. Sizlər ildə iki dəfə yazda və payızda fəallaşan və sizin çiyinləriniz üzərində olan siyasətçilər 30 ildə sizə heç nə verə bilmədi. Mən sizə söz verirəm ki, mən prezident olsam, Azərbaycanda müxalifətin fəaliyyəti üçün bütün şəraiti yaradacağım. Hazırda Azərbaycanda 53 siyasi partiya var. Mən düşünürəm ki, Azərbaycan üçün bu çoxdur və çox da kağız üzərindədir. Azərbaycanda normal fəaliyyət göstərə biləcək, rəqabət yarada biləcək, dəyərlər, proqramlar üzərində fəaliyyət göstərə biləcək 3-4 siyasi müxalifət partiyasının yaradılmasına hər tərəfli kömək göstərəcək. Və düşünürəm ki, bu partiyalar arasında, iqtidar partiyası ilə bu 3-4 siyasi güclü müxalifət partiyası arasında Avropada olan kimi rəqabət aparılmalıdır və onlar öz proqramları və dəyərləri uğrunda mübarizə aparıb xalqdan səs istəməlidirlər. Tənqid və təhqir üzərində yox. Çünki tənqid və təhqir ilə heç bir problem həll olunmaq iqtidarında deyil və olmayacaq da. Və bəzən əgər mən sizlərlə görüşümdə suallar da verirsiniz. Əgər mən öz çıxışlarımı, sizlərlə olan çıxışlarımı tənqid üzərində qursam, mən sizin heç bir probleminizi həll edə bilmərəm. Hətta düşünün, siz mənə bir çox problemlər demişsiniz. Mən o bir çox problemləri burada səsləndirmişəm də, amma sabah ayılacaqsınız, həmin problemləriniz yerində qalıb. Amma mən bu problemləri burada oturan 8 namizəddən kim seçilir, seçilsin. Mən seçiləcəm, özü bəlli edirəm, seçilməsəm o problemləri seçilən prezidentlə müzakirə etmək iqtidarına malik olmaq istəyirəm. Əziz vətəndaşlar, əziz seçicilər, bugün sivil, mədəni, kübar bir siyasətin əsasını qoyuruq və bunun arxasında dayanmışıq. Azərbaycanda normal, kübar, mədəni bir müxalifət formalaşacaq ki, iqtidar da onunla hesablaşacaq. Və bu ölkəni, əgər mənə səs versəniz, stabil edəcəyəm, vətəndaşları var edəcəyəm və həyatınız yaxşılığa doğru dəyişəcək.